Salam yoldaşlar, hoş gördük hər birinizi. Biz sizlerle bugün Şah İsmail Xətainin Dəhnamə poemasının izahına baxacaq və Dəhnamə poeması aslında bir çoxlarımız için anlaşılıqlı deyil və çalışacağım ki, bugün hər birimiz için bu anlaşılıqlı olsun. Bu anlaşılıqlı olmamağın aslında səbəbi nədən ibarətdir? Burada real şəxs aşık, bir pəriyə, məşuqiyə aşık olur. Aslında bu gündəlik karşılaştığımız bir şey deyil. Bu baxımdan biraz anlaşıqsızdır və eyni zamanda ən əsas da əsərin sonunda bu qədər əziyyət çəkən bir şəxsin aşiqin məşuqədən ayrılması məqamı var ki, həmin məqam diqqətimizi çəkir və niyə bu qədər əzabdan sonra ayrıldılar deyə düşünürük və bu bizim üçün biraz qaranlıq qala bilər. Amma bugün çalışacağım ki, bunlar bizim üçün anlaşıqlı olsun və keçək əsərimizin izahına. Deməli, Dəhnamə poeması mövzu baxımından məhəbbət mövzusundadır və təbii ki, amma burada məhəbbət mövzusundan Şah İsmail Xətai çox şaxəli formada istifadə edir. Ümumiyyətlə, Şah İsmail Xətainin elə öz yaradıcılığına baxsaq, diqqət yetirsək, orada da məhəbbətə çox böyük önəm verib, diqqət ayırıb, yəni məhəbbəti yüksək qiymətləndirib. Hətta bir şeirində deyir ki, məhəbbətdir yerin göyündürəyi, məhəbbət edənin yanar çırağı. Aşiqə Beytullah məşuqdur ağa, haqq nəzər etdiyi yerdir məhəbbət. Yəni, haqqın, tanrının nəzər etdiyi, diqqət etdiyi bir şeydir məhəbbət deyir. Və bizim üçün əsas məsələ Dəhnamə poemasında bu məhəbbəti necə qiymətləndirməkdir. Biz düşünürük ki, məsələn, müasir anlayışda məhəbbət bir şəxsin digər şəxsə insani məhəbbətidir ki, biz bunu anlayırıq. Ancaq burada belə deyil. Tək bundan ibarət deyil. Bax, əsatiri mifik dedikdə nə başa düşülür? Bir pərinin, yəni pəri orada əslində mifik obrazdır. Məşuqədə pəri desək, bəlkə anlaşılmaz olar. Məşuqə, deməli, mifik obrazdır və həmin şəxsin məhəbbəti də eyni zamanda mifik qiymətləndirilir. Sonra ilahi sufi eşqə rast gəlirik ki, ilahi sufi eşqə, deməli, digər şairlərimizə də rast gəlirik. Məsələn, Füzulidə də rast gəlirik. Elə məni candan usandırdı, qəzəl də bu yöndə yazılmış. Əsərlərdəndir. İlk baxışdan real səciyyə daşıca da ilahi eşq. İlahi eşqin mahiyyəti nədir bəs? İlahi eşq ondan ibarətdir ki, insan Allaha öz sevgisini bildirir. Allaha məhəbbətini bildirir. Artıq orada dilbər, nə bilim, gözəl, bu kimi ifadələr belə Allaha doğru ünvanlanmış ifadələrdir. Bax, bu əsərdə də əslində ilahi eşqin əlamətləri çox böyükdür. Yəni, ilahi eşq mövzusunda yazılmış bir əsərdir. Və eyni zamanda burada bir də var dünyəvi real. Dünyəvi real eşqdən də burada istifadə olunub. Bu da nədən ibarətdir? Bax, aşiqin real eşqi, real düşüncələri, fikri, hisslərinin ifadəsi əslində real insanı bir hisslərdir. Yəni, insanın necə sevə biləcəyi formada sevir aşiq orada. Və ikinci bir məsələ, əsərin ideyası nədir? Məhəbbət uğrunda fədakarlıq. Və eyni zamanda səbir dözümlə məqsədə çatmaq. Buradakı aşiq obrazı, deməli, məhəbbət uğrunda fədakarlıq edərək səbir dözüm nümayiş elətdirir və sonda öz istəyinə, yəni istəyi nə idisə ona çata bilir. Məsələ orada indi ayrılmaq məsələsində baxacaq. O aşiqin əslində istəyi ayrılmaq deyildi. Sadəcə olaraq bu ilahi eşqin bir tələbi idi. Baxaq. Bax, birinci biz orada həmin elə o məsələyə baxaq, ilahi eşqin məqamı nədir burada? Bax, təsəvvür edək belə bir yüksəlmə göstərək. Məsələn, ən yüksəkdə təsəvvür edək ki, Allaha sevgi var. Allaha sevgini, insan Allaha məhəbbətini müxtəlif yollarla ifadə eləməlidir. Yəni, birinci tutaq ki, bir şəxsin digər real bir şəxsə məhəbbəti formasında. Məsələn, tutaq ki, burada insanın məhəbbətini qazanmalıdır, insanın. Sonra Allahın yaratdığı başqa bir varlıq olan pərinin eşqini qazanmalıdır. Sonra Allahın sevgisini qazanmalıdır. Tutaq ki, də belə bir şey təsəvvür edək. Və burada artıq Allahın sevgisini qazanmaq uğrunda bir neçə mərhələdən keçməlidir. Və ilahi eşqin də əslində, burada göstərən ilahi eşqin də mahiyyəti odur ki, aşiq burada məşuqədən ayrılaraq, hə, bu eşq burada bitdi demir.
əslində onun əsli sevgisi Allaha idi. Allaha sevgisinin yolunda müxtəlif sevgiləri keçməli idi. Belə deyək, insana sevgini, pəriyə sevgini və bunları adlayıb artıq o mərhələyə, o Allaha sevgisini ifadə etməli idi və Allahın da ona sevgisini qazanmalı idi. Və əslində, bax, buradakı sondakı ayrılıq, aşiqin məşuqədən ayrılması da həmin o ilahi eşqin nümunəsidir ki, aşiq yoluna davam etməli idi. Yəni, bu mahiyyəti bundan ibarətdir. Burada yoxsa ki, aşiq məşuqəni bir gün görməkdən ötürü bu qədər fədakarlıq etmədi və gördü və ayrıldı, belə bir şey yoxdur. Sadəcə, əsl sevgi orada Allaha idi və o yolunu davam elətdirdi. Bunu belə bilək. Və biz indi Dəhnamə poemasının ümumiyyətlə forma əlamətlərinə baxsaq. Bax, birinci növbədə dəhn deməli fars, ərəb söz dillərində 10 deməkdir. Namə də deməli məktub deməkdir. Yəni, 10 məktubdan ibarət bir əsər qurur Şah İsmail Xətai. Və bu əsərdə əsərin süjet xətti deməli müxtəlif mərhələlərdən ibarətdir. İndi deyəcəyik, ekspozisiya, zavyaska, kulminasiya, razvyaska və s. Yəni, bunlardan ibarətdir. Və bir də Dəhnamə poemasının məsnəvi şəklində yazılıb. Məsnəvi şəklində. Yəni, qafiyə quruşu bilirik, məsnəvin cüt-cüt qafiyələnir. A, A, B, B şəklində. Və birinci, bir-iki şey də deyim, ondan sonra bu hissənin izahına baxaq, keçək digər məsələlərə. Ümumiyyətlə, poemanın əvvəlində digər poemalarda da biz bunu görürük. Nizaminin, Füzulinin poemalarında da görürük ki, əvvəldə birinci nə verilirdi? Minəcat, yəni Allahın tərifi. Sonra Peyğəmbərin tərifi, nət verilirdi. Sonra Mərəznamə, Peyğəmbərin qeybət çəkilməsi və s. Sonra deməli nə verilirdi? Hökümdarın tərifi, mətiyə və eyni zamanda sonra fəxriyə. Ancaq Şah İsmail Xətai burada mətiyə hissəsini vermir. Hökümdarın tərifini vermir. Yəni, başqa bir hökümdarı tərifləmir. Digər poemalardan da bir fərqi budur. Çünki özü artıq o hökümdar idi. Özünü tərifləməyi də sayılırdı nə? Fəxriyə. Və əsərin əvvəlin, bunlardan sonra əsərin əsas hissəsi başlayır. Əsas hissə Bahariyyə hissəsi verilir, əsas hissədə. Bahariyyə hissəsi baharın gəlişinlə aşiqin bir növ necə bir ovqatda olduğunu ifadə etmək istəyir yazıcı, şair. Və baharın gəlişinlə, Bahariyyə hissəsində, baharın gəlişinlə təbiət oyanır, ağaclar çiçəklir, aprel yağışları yağır və bu artıq baharın xoş əhval-ruhiyyə bəxş etdiyini görürük, insana xoş əhval-ruhiyyə verdiyini görürük. Və ondan sonra artıq aşiqin əhvalına baxırıq. Aşiqin əhvalına diqqət yetirsək, burada bir dənə bu hissənin biz izahına baxaq və artıq başa düşək ki, söhbət nədən gelir. Aləm qamsı bu dərində xoşhal, mən öz işimdə fərağı bal. Yəni, aşiqin əhvalı hissəsindəndir və burada da görürük aşiqin əhvalı. Deyir ki, aləm qamsı bu dəmdə xoşhal, mən öz işimdə fərağı bal. Yəni ki, mənim aləm bu dəmdə xoşhaldır, mən də öz işimdə, yəni normal, belə deyək də, həyatımı yaşayıram, belə deyək. Gəh yeriyir idim çu ahu dağda, gəh axar idim çu çuy bağda. Yəni, gəh yeriyər idim ahu kimi dağda, gəh da axar idim bir ah kimi, bir su kimi bağda. Gəh könlüm ilə çəməndə xürrəm, gəh həmdəm ilə gəzəndə biğəm. Yəni ki, deyir ki, gəh könlüm ilə çəməndə xürrəm idim, xoş idim. Gəh həmdəm ilə gəzəndə biğəm, yəni həmdəm ilə gəzəndə biğəm idim, yəni qəmsiz idim, də qəmsiz, biğəm. Məşuqə ilə eşq tanımazdım. Heç kimə könül verdim deməzdim. Yəni, eşq nədir, məşuqə nədir, bu anlayışları deyil, mən tanımazdım. Heç kimə də könül verməzdim. Öz pişəmə, öz işimə qani, heç kim yox idi, kim ola mani. Yəni, mən öz işimdə, öz pişəmdə idim, mənə mani olan da heç kimsə yox idi. Kim desə ki, mənə aşıq oldum, rüsvayı dül xəlaiq oldum. Əbləh deyibən gülərdim ana, hər tənə ki var, qılardım ana. Yəni, deyir ki, kim mənə desəydi ki, mən aşiq olmuşam, mən həmin adama deyir ki, tənə eləyərdim.
Rüsva edir, xəlaiq oldum deyir, əbləh deyir, ben gülərdim onu. Yəni, rüsva edir, xəlaiq oldum nə deməkdir? Yəni, kim desə ki, mən aşıq olmuşam, xalqın dilində də rüsvay olmuşam. Bu, belə deyək də, niyə indi ola bilər düşünürük ki, niyə eşqə belə yanaşıb da, xalqın dilində rüsvayçılıq kimi yanaşıb? Çünki biz əslində, digər, məsələn, Füzulinin Leyli Məcnun poemasında da görürük ki, eşqə düşəni həmin dövrdə dəli kimi qəbul edirlər. Məsələn, Məcnundan görə bilərik bunu. Eşqi də normal bir qarşılayan yox idi. Normal formada qarşılayan yox idi. Ona görə də rüsvay dil xəlaq, yəni xalqın dilində rüsvay çıxıq kimi qəbul edirdi bunu. Əbləh deyib, mən gülərdim ona, hər tənə kibir qılardım onu. Əbləh də bilirik, axmaq deməkdir. Mən ona deyir, həmin adama aşıq oldum deyənə axmaq deyib, gülərdim. Hər nə tənə də var, eləyərdim. Bir gün çəmən içində seyr edirdim, pərvanə misali teyr edirdim. Yəni, çəmən içərisində bir gün seyr edirdim, pərvanə misalı teyr, yəni uçurdum da, belə deyək, pərvanə kimi uçurdum. Bir sayı sərv nazə yetdim, bir ləhzə orada xabə getdim. Bir sayı sərv ağacının kölgəsində çatdım, deyir və bir an orada xabə, yəni yuxuya getdim. Ruhaniyə ruh qıldı seyran, gəl gör ki, mənə nə qıldı dövran. Yəni ki, mənə dövran göründü bundan sonra neyi nədir? Göründü gözümə bir pəri ürü. Göründü gözümə bir pəri ürü, xoş ləhcə və xub cəmalı xoşdur. Yəni, xoş ləhcəsi olan, xub cəmalı olan, cəmal da görünüşdür, üzdür, göründü gözümə deyir. Çün seyr ilə gəldim mənə yetdi, yəni o yuxuda, mən yatarkən deyir ağacın dibində, çün seyr ilə gəldim mənə çatdı, canı könül aldı, böylə getdi. Yəni könlümü canımı aldı, belə getdi. Qaşları kəmanı küpriyi ox, aləm gözü qatda nərgüzü şux. Burada artıq o görünən, gözünə görünən, yuxuda gördüyü pərinin bir növ görünüşünü təsvir edir. Qaşları kəmanı kipriyi ox idi, aləm gözü qatda nərgüzü şux idi, deyir. Yəni, nərgiz kimi şux idi, qaşları da kəman idi, kiprikləri də ox idi. Oldum beyməsəl divanə bidar, nə məst, nə aqiləm, nə hüşyar. Oldum, deyir, beyməsəl, divanə məsələ oldum və yuxudan bidar oyandım, deyir. Yuxudan oyandım, nə məst, nə aqil, nə hüşyarım, deyir. Nə məst olmuşam, nə aqiləm, dərk eləyənəm bu vəziyyəti. Nə ki, huşum başımdadır, yəni yuxudan oyananda. Bilməm özümü ki, xandayam mən, ya mürdəmi, yoxsa zindəyəm mən. Yəni, bilməm özümü ki, mən hardayam, ölüyəm, yoxsa diriyəm, mürdəyəm, ölüyəm, zindəyəm, diriyəm. Yəni, ölüyəm, yoxsa diriyəm, deyir. Uzun gecələr səhər görünməz, zülmətdə mənə qəmər görünməz. Yəni, gecələr artıq mənim üçün deyir, uzundur. Zülmətdə də mənə ay görünmür. Bu zülmətdə də mənə ay görünmür. Şıx yeri görünmür də belə deyək. Bu yolda ilahi yoxmu payan? Bu dərdə ilahi yoxmu dərman? Yəni, bu yolda bir dərman eləyən, bu yola bir son qoyan yoxmu deyir. Biçarə bir zəri natəvanam, mən taqəti qəm nəmittəvanam. Yəni, burada demək istəyir ki, biçarə bir zəri natəvanam. Yəni, mən bir şeyə dözümsüzəm, tapsızam, bu vəziyyətə dözülə bilmərəm, yəni bu qəmə tab gətirmərəm. Yar zülfü təki günün qarardı, yar ağzı kimi yerim daraldı. Yəni deyir, yar zülfü saçı kimi, mənim də yerim, daha doğrusu günüm qaraldı, yar ağzı kimi də yerim daraldı. Burada əslində təşbihin çox gözəl formasından istifadə edir. Bir növ həm məşuqənin zülfünün, yəni saçının necə gözəl olduğunu, eyni zamanda özünün də gününün qara olduğunu ona bənzədir. Yar ağzı kimi də yerim daradır deyəndə, yəni əslində məşuqənin ağzı çox dar təsvir olunur və həmin ağız kimi öz yerinin də dar olduğunu, artıq dar gəldiyini, dünyanın ona dar gəldiyini ifadə etməyəcə deməli ifadə edir. Bilməm necədir kəmani halın, artır dini, günü, qəmi, məlalım. Yəni, mənim deyir, artıq bundan sonra bilmirəm halım necədir və getdikcə də qəmim artır. Deməli, bu isə artıq aşiqin
yuxuda bir pəriyə aşiq olduğunu görürük. Yəni, artıq bundan sonraki hadisələr necə cərəyan edir? Aşiq yuxuda pərini gördükdən sonra pərlər bağına getməyə qərar verir. Axtarır və pərlər bağını tapır. Bundan sonra pərlər bağında bağbanla qarşılaşır. Bağbanla qarşılaşdıqda məşuqiyə getmək istədiyini ifadə edir. Bağban da təbii ki bunu qoymur və qovur hətta. Ancaq bunun yenidən ora gəlməsi və biraz da artıq bağbanın bunun halına acıması bağbanın buna məsləhət verməsindən nəticələnir. Yəni, deməli, bağban aşiqə məsləhət verir ki, sən məşuqiyə məktub yaz. Ancaq o yolla yetə bilərsən məşuqiyə. Və bu da qərara alır və artıq məktublarını yazmağa başlayır. Və məktublar neçə məktubdan ibarətdir? Biz bayaq demişdik, 10 dənə məktubdan ibarətdir. Məsələn, baxaq hansıdır, bunları məktubları kimlər aparır? Deməli, birinci, ikinci, üçüncü məktubu Səba vasitəsilə göndərir. Səba. Səba deməli, əslində buradakı bu Səba, Huş, A, göz yaşı, bunlar simbolik obrazlardır, rəmz obrazlardır. Yəni, bir növ küləyə deyir, məktubları verir, aparsın, nə bilim, göz yaşı vasitəsilə, axıdığı göz yaşı vasitəsindən apartdırır və s. Deməli, ilk məktubu apardıqda Səba. Gedir pərlər bağına və orada bağbanla qarşılaşır. Bağbana aşiqin, daha doğrusu, məşuqiyə aşiqin məktubunu gətirdiyini bağbana deyir və bağban buna icazə vermir. Bağban özü keçir, məşuqiyə ilə danışır, deyib görüm onun halı necədir, ona bu sözü demək olar, yoxsa yox. Yəni, əgər vəziyyəti xoşdursa, ona bu sözü deyək. Və bağban Səbanın gəldiyini məşuqiyə çatdırdıqda, Məşuqə əvvəlcə Səbanı çağırtdırır yanına və onun nə üçün gəldiyini soruşur və eyni zamanda burada aşiq, daha doğrusu Məşuqə bağbanla Səbanı danlayır. Bağbana deyir ki, sən deyirsən, bilmirsən ki, mən necə şaham, necə bir gözələm, öz gözəlliyinlə öyünür və bir də öz gözəlliyinlə öyündükdən sonra Səbanı bağdan qovur. Səba növbəti ikinci, üçüncü məktubları da aparsa da artıq məşuqə bu məktubları qəbul eləmir, məktubları cırıb atır və üçüncü məktubda bir növ Səbanın gedib gəlməsi artıq məşuqəni yorur və onun saçlarından alır, həbs edir. Dördüncü və beşinci məktubları huş aparır. Huş, fikir aparır. Və bunlardan da bir yəni, müsbət cavab almadıqda deməli, artıq aşiq 6-cı məktubunu göndərir ah vasitəsilə. Ah vasitəsilə göndərir. 6-cı məktubdan sonra artıq ahınla məktubu, hamısı demək olar ki, qəbul olunmurdu məşuqə tərəfindən. 7, 8, 9-cu məktubları aparır. Deməli, göz yaşı. Göz yaşı vasitəsilə bu məktubları göndərdikdən sonra artıq 9-cu məktubda gözyaşının 3-cü məktubuydu. 3 məktub aparıb gözyaşı. Ümumi 9-cu məktubda artıq məşuqənin aşiqin halına yanması hiss olunur və onun dözümlüyünü alqışlayır və eyni zamanda gözyaşını da tərifləyir və bundan sonra Səbanı, axı 3-cü məktubda dediyimiz kimi Səbanı həbs eləmişdi. Səbanı da azad eləyir və artıq 10-cu məktubu yenə Səba aparır. Yəni, külək vasitəsindən göndərir aşiq. Bu məktubları göndərərkən bəzən aşiq artıq bəlkə yorulur deyək, bəlkə bezir deyək, ona məktəb yoldaşı obrazı var orada, onun dostu. Və həmin obraz aşiqə dayanmamağı, məktubların davamlı şəkildə göndərməyi məsləhət görür. Və aşiq dözüm nümayiş etdirir və 10 məktubun 10-unu da göndərmiş olur. Artıq 10-cu məktubda məşuqənin ürəyə yumşalır və eyni zamanda artıq 9-cu məktubda yumşalmışdı ürəyə. 10-cu məktubda isə aşiqi artıq görüşə dəvət edir. Aşiqi görüşə dəvət edir. Onlar pərlər bağında görüşürlər və görüşdükdən sonra orada aşiqin dilindən deyilən sənqal imdi qəzəli var dost ayrılığı hissəsində. Və həmin dost ayrılığı səsində sənqal imdi qəzəlini deyərək məşuqədən ayrılır. Bax dedik, burada artıq ayrılıq bədbin sonluq deyil. Qəti şəkildə bu cür testlərdə də rast gəlirik. Bədbin sonluq deyil. Bu ayrılıq
Aşiqin öz yoluna davam etməsidir. Allahın sevgisini qazanmaq üçün öz yoluna davam etməsidir. Və ona görə də əsərin nikbin sonluqla bitən, yəni xoş sonluqla bitən bir əsər hesab edirik. Hətta sonuncu hissədə, bax, o dost ayrılığı ifadəsinə də fikir versək, yəni artıq bunlar xoş şəkildə ayrılmış olurlar. Onsuz da, yəni bu sonda birləşəsi deyil də, çünki biri insan idi, biri pəri və eyni zamanda aşiq də, yəni insan obrazı, təbii ki, burada məşuqənin könlünü qazandıqdan sonra ilahi eşqinə, yəni Allaha məhəbbətinə doğru davam edir. Və bir də bu əsər boyu xüsusən iki şeyə də diqqət yetirək. Bir, aşiqin ən çox hiss və duyğuları ifadə olunur. Hiss və duyğuları. Yəni, şair buna daha çox yer verir, aşiqin hiss və duyğularına. Məşuqənin isə daha çox xarici gözəlliyinə diqqət ayırır. Bax, ən çox nəyə diqqət edirik? Elə bu, belə başa düşək də, aşiqin daxili gözəlliyinə, məşuqənin isə xarici gözəlliyinə daha çox diqqət ayırır. Hiss və duyğuları təbii ki, aşiqin daxili ifadə etdiyi məqamlar idi. Və deməli, belə, indi bir məqama da diqqət yetirək, bax, əsərin gedişatı. Yəni, bilir ki, süjetin mərhələləri var və süjetin mərhələlərinə diqqət yetirsək, ekspozisiya mərhələsi, giriş mərhələsi. Nədir? Aşiqin yuxuda məşuqəni görməsi. Artıq bu, əsərin bir girişidir. Hər şey normaldır, aşiq yuxuda məşuqəni görür, onu vurulur və burada heç bir düyün filan yoxdur. Və düyün harada başlayır? Yəni, zavyaska harada başlayır? Aşiqin bağbanla qarşılaşmasında. Ora kimi hər şey normal gedirdi. Amma bağbanla ki qarşılaşdı, artıq bildi ki, məşuqəyə çata bilməyəcək. Orada artıq düyün başladı. Deməli, zavyaska hissəsi aşiqin bağbanla qarşılaşması. Kulminasiya, yəni əsərin ən zirvə nöqtəsi, yüksək nöqtəsi haradır? Göz yaşının üçüncü məktubu. Yəni artıq orada göz yaşının üçüncü məktubu ən zirvə nöqtə sayılır. Yəni belə deyək, zirvədən sonra artıq əsər açılışa doğru gedir də, sonluğa doğru, yəni müsbət sonluğa doğru gedəcək. Göz yaşının üçüncü məktubundakı hər şey bədbin idi. Yəni aşiq üçün normal getmirdi hadisələr. Ancaq kulminasiya nöqtəsi, göz yaşının üçüncü məktubu artıq hadisələrin açılışına apardı. Sonra, razviyasiya hansı hissədir? Məşuqənin aşiqi görüşə çağırması. Yəni, məşuqə aşiqi görüşə çağırır. Əslində, bu da üçüncü məktubun hissəsidir. Sadəcə, kulminasiya göz yaşının üçüncü məktubu aparmasıdır. Orada aşiqin, daha doğrusu, məşuqənin aşiqi görüşə çağırması, onun xoş sözlərini ifadə etməsi, artıq düğünün açılışına doğru getməsi. Yəni, razviyasiya mərhələsinə doğru getməsidir. Finalda bayaq dedik, bax, aşiqin vüsala çatması. Vüsala çatması nə idi? Bağda, pərlər bağında məşuqə ilə görüşməsi və xoş bir şəkildə ayrılması idi. Deməli, bundan ibarətdir əsərimiz. Başqa əgər sualınız varsa bununla bağlı, əsərlə bağlı, rəy bölməsində qeyd edə bilərsiniz.